Salam, əziz və hörmətli kanal izləyicilərimiz, yeni bir gündə salamlayıram sizləri. Bugün sizlərə Xırdalan şəhərindən 4 mərtəbəli apartman tipli binanın 2-ci mərtəbəsində yerləşən 43 kvadratdan ibarət bir otaq, işə düzəlmə mənzil çəkib təqdim edirəm. Mən hal-hazırda mənzilin qonaq otağındayam. Buradan dəhlizi ilə sizi tanış edeyim. Belə bir dəhlizi var. Burada sol tərəfdə şkaf yığılıb. Burada sanitar qovşağıdır. Aksesuarları quraşdırılıb. Hazır vəziyyətdədir. Döşəmə hissəsi laminatdır. Tavan belə fiqurun alçıbandır. Buradan qonaq otağına daxil olanda, hörmətli izləyicilər, sol tərəfdə belə xudmani bir yataq otağı var. Pəncərə də qoyulub mətbəxə. Onu qeyd edeyim ki, binamız, yəni mənzilimiz çıxarışlı mənzildir. Yəni binada kubça var, çıxarış var. Ümumi qonaq otağını göstərim sizə. Mənzil 43 kvadratdan ibarətdir, bir daha vurğulayıram. Mənzil Təzə Bazara yaxın yerdə yerləşir, 119 nömrəli marşrut xəttinə yaxın bir yerdə yerləşir, Heydər Parkına, bizim marketə çox əlverişli bir mövqedə yerləşir. Mənzilimiz hörmətli izləyicilərimiz alıb, yəni kirayə vermə imkanı da var. Xudmani bir otaq, işə düzəlmə mənzildir. Yəni, gənc bir ailənin yaşamağı üçün də normal bir vəziyyətdədir. Buradan da mətbəxi bezdir. Mətbəxi də göstərim sizə. Mətbəx mebeli də var. Yəni qazı, işığı, suyu, bütün kommunal xəttlər mövcuddur. Mənzilin stat qiyməti 60.000 manat. Yəni buyurub əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrəsi qeyd olunacaq açıqlama bölməsində. Bugünlük bu qədər, hörmətli izləyicilərimiz. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın.